Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika aktyoru Michael Emmett Walsh 89 yaşında vəfat edib. News 24 az reporta istinadən xəbər verir ki, bu barədə Washington Post aktyorun agentinə istinadən məlumat yayıb. Məlumata görə aktyor martın 19-unda Saint Albans'da xəstəxanada dünyasını dəyişib. Nəşr qeyd edib ki, Walsh karyerası ərzində 200-dən çox film və serialda rol alıb.